Gəncənin Şeyx Zamanlı qəsəbəsində şəhid Rauf Xəlilovun adını daşıyan küçə illərlə bərbat halda idi. Suyun keçilməz hala saldığı küçənin sakinləri problemlə bağlı dəfələrlə müxtəlif orqanlara müraciət etsələr də dərdlərinə çarə olan tapılmırdı. Son çıxış yolu kimi televiziyamıza müraciət edildikdən sonra isə məsələnin həlli istiqamətində işlərə başlanılıb. Burada yaşayan bütün sakinlərin adından demək istəyirəm ki, bu küçə elə bir vəziyyətdədir ki, pandemiyanın belə tüğyan elədiyi bir dövrdə çirkab suyunun açıq vəziyyətdə küçəyə axması, buradan keçən uşaqların suya batması, axşamlar insanlar bu küçədən keçəndə palçığa, suya, lilə batıb ayaqları, üstü, başı pis vəziyyətə düşürlər. Biz lazımı orqanlara xəbərdarlıq eləmişik, dəfələrlə demişik, dəfələrlə gəlib baxmaqlarına baxmayaraq, hələ ki bu suya bir əncam çəkən yoxdur. 7-8 il bundan qabaq 200 metrədən ibarət turba salınıbdır. Bunun haradasa da 100 metri, 150 metrdən ibarət olan yəni stanovkası düzgündür, ancaq bizim bu qapının ağzı 100 metrdən ibarət. Qardaş, bu durbanı eləcənə başdan sorma saldılar. Alt hissəsini demək olar ki, yaxşı düzəltmədilər. 2 gündən, 3 gündən sonra da gətirlər üzünə sarı torpağı verdilər, çıxdılar, getdilər. Çətinlik də elə işi yarımçıq görənlərin getdiyi gündən başlayıb. Neçə illərdir ki, axdan axan su şəhidin adını daşıyan küçədə sakinlərinin hərəkətini mümkünsüz edirdi. Yığılıb qalan su isə üfünətli görməsələr yaradırdı. Sevindirici haldır ki, artıq Rauf Xəlilov küçəsinin sakinlərinin bu çətinliyi arxada qalır. Şəhər İcra Hakimiyyətinin göstərişi ilə hazırda əraziyə texnika və canlı qüvvə cəlb olunub. Problemin həlli istiqamətində işlərə başlanılıb. Arx lildən təmizlənib, suyun arxının təmin olunması üçün qazıntı aparılıb. Sizə müraciət elədik. Çox sağ olun ki, əziyyət çəkdiniz. Yəni, bizlə şəri yoldur bizim məsələmizə. İşlər gedir, görürsünüz, öz qabağındadır. İndi Allah qoysa, bu öz yekunu bildirəcək. İşlərin yaxın bir neçə gün ərzində tam yekunlaşdırılacağı bildirilir. Elnur Vahidoğlu, Ceyhun Elbirsoğlu, Elgin İsaoğlu, Gəncə.